Çin'den gəndə salam. Aktual xəbərlə başlayıram. Rusiyayla Ukrayna razborkadadır. Bu xaxollar bizim Qarabağ zəfərimizə baxıb, ruhlanıb, uğurlarımızı təkrarlamaq istəyirlər. Ukraynanın qızlarına söz ola bilməz ha. Amma ərkəkləri bizim igidlərimizə çata bilər, ya yox, onu deyəm bilmərəm. Amma bir şey bilirəm ki, bizdə vətənə, anaya olan sevgiyə heç kim çata bilməz. Zelenski, qardaş, mən də kəbənişik olmuşam ha. Amma yadında saxla ki, Putinə şutka girmir. Allah mərdim azanın evini yoxsun. Bu sülh verənlər bizim də işimizi Qarabağda yarımçıq qoydu. Necə deyərlər, bu sülh verənlərin özü kimi sülh verən yoxdur. Xaxollar, sizə uğurlar. Sülh verən demişkən, bir dənə də verən peyda olub. Kvadrant pulu. Maya verəcəklər. Maya torpaq verəcəklər. Yev oturacam orada, kvadrə də qallam da 250 manata, 300 manata. Qazinin götünü vermirəm ki, öz götümdən verirəm. Öz götümdən də pul qazan. Gəlsin otursun boynumda qazilər, gəlin oturun boynumda. Sənin vəzifən odur. Başa düşdün, sənin vəzifən odur ki, vətənə keçir, qulluq eləyə. Çox yiyib canlaça bilmirsən. Hatta bəsdir, yığışın da şəhidləri. Ağaz, bizim boynumuzun borcunu şəhidlərimiz, qazilərimiz verdi. Əgər onlar olmasaydı, sən indi də verirdin. 250-300 manat kvartinat pulu. Amma ermənilərə. Əziz qardaşlar və bacılar, buna ürək sözünü, kommentari yazmağı sizin boynunuza bıraxıram. Qabaq toy eləyəndə dinə görə bir dəmə onları çağırırdın. Kəbimi kəsirdi və salam şüt tamam. Amma indi toy eləmək istəyirsən, din əməkdaşları gəlir, fatövə oxuyur. Elə tozda kasıb zamanı yığışıb xudmani toy eləmək istəyiblər. Din əməkdaşları gəlir, bunları toy tutub. Düz deyək, cəmat hasardan, zatdan qaçıb çıxıblar aradan. Amma kamerama kamerasını saxlayıb orada, gedib ayaq yoluna. Din işçiləri də kameraya baxıb, cəmatı bir-bir çağırıb, toyun pulunu alırlar. Necə deyərlər, bu cür soxa-soxda cəmaat düşdü kameranın oxuna. Qardaşlar, özümdə bir dənə belə araşdırma apardım. Bu bizim milli futbol komandamızın baş məşqçilərinə AFFA son illərdə 21 milyon pul yatırıb. Amma nəticə göz qabağında. Mənim bir dənə belə təklifim var. Gəlin elə bu meşdağalı balasını qoyun baş məşqçi. Amma qurban-qurbanov kimi torbamı tikməyin ha. Özü də mənə pul zat da lazımdır. Bir dənə yol pulu, bir dənə spartivni, salivni. Ala onlardan pis nəticə verməyəcəm ki. Patologi sıfır xaldır da. Özü də mənə çatan pulu yatıracaq bölgədəki futbol klublarına. Hanı Gəncənin kəpəzi? Lənkəran, Xəzər Lənkəranı? Hani? Bu, biz onların Xəzri komandası. Hani? Çıxardıq onlara üzrə inkişaf geçsin də. Bana indi hamınız yazdırırsınız ki, Azərbaycanlıdan futbolçu olmayıb olmayacaq. Necə olur ala, Bakılı balası Ələkbər Məmmədov Milan'a xod gedən vaxtında San Siro'da Milan'a 4 dənə qol vurur. Qabaq deyirəm, kişilər var idi, oynayırdılar. İndikilər kimi oyun çatmırdılar. Adamı yandıran bir üstədir. Necə olur ala, erməni yığması birinci yerdə, bizimkilər axırıncı yerdə. Bir dənə də təklifim var. Gəlin hələ bizim futbolu sokardan götürək, verək müdafiə nazirliyinə. Bir üstünə şün. Mənə elə gəlir ki, hələ bu ermənilərə bizim müdafiə nazirliyi 44 günə qaçmağı necə lazımdır öyrətdilər. Ona görə belə oynayırlar. O ki qaldı sokara, sokarın başı qarışıb oğluna bahalı qol saadə almağa. Qol vuranlar yaddan çıxıb. Burada deyiblər, sokar, haqqı hesabda sokar. Qardaş, sizin haqqı hesab nə qədər də əyri olsa, bizim sözümüz düppədüzdür. Elə bizim tinimiz kimi.